Salam olsun izleyen herkese. Gəlin sırada qalan tapşırığımıza baxaq. Deyir ki, şəkildəki fiqurun ölçülərinə əsasən sahəsini tapın. Baxın, bura 2-dir bu hissə. Bu da 3-dür. Bunları bərabərləşdirəndə bu uzunluq olacaq 5. Bu tam uzunluqda 10-dur. Bunu əgər bütövləşdirsək, bu tam şəkildə bu böyük düz bucaqlığın sahəsi 5 vurulsun 10 olar. İndi bizə lazımdır ki, bu hissəni çıxmaq. Bax, bu hissəni. Bu hissənin də eyni 2-dir, uzunluğu isə bax, tam uzunluqdan bu 5-i çıxırıq, 5-dir. Deməli, çıxılsın 5 vuraq 2. Bu da eləyir, 50 çıx, 10, 40. Deməli, cavabımız olur B variantı. İkinci tapşırığımızda deyir ki, yarım saatin yarısı neçə dəqiqədir? Yarım saatimiz 30 dəqiqədir. 30 dəqiqəni də bölürük, 2-yə düşür 15 dəqiqə. 1 dəqiqəmizdə 60 saniyə olduğuna görə 15-i vururuq 60-a, bu da eləyir 900. Cavabımız olur D variantı. Növbəti tapşırığımızda deyir ki, uzunluğu 5 metr olan taxtanı 1 metrlik hissələrə bölmək üçün 20 dəqiqə vaxt gedir. 5 metrdir, bölürük 1 metrlik hissələrə, alınır 5 hissə. Və bunu 5 hissəyə bölmək üçün 4 kəsim lazımdır. 5 minus 1. Hissələrin sayından bir dənə az kəsim olur. Və 4 kəsimə də 20 dəqiqə vaxt gedirsə, 1 kəsimə gedən vaxt 20 bölək 4 bərabər 5 dəqiqədir. İndi deyir, bəs bu taxtanı 5 desimetrlik hissələrə bölmək üçün neçə dəqiqə vaxt gedər? 5 metrimiz 50 desimetrdir. 50 desimetrini də bölürük. 5 desiyə düşür 10 hissə. 10 hissə üçün 9 kəsim lazımdır. Deməli, 9 vurulsun 5 bərabər 45 dəqiqə vaxt gedir. Cavabımız olur B variantı. Burada isə deyir ki, şəkildə neçə parça, neçə düzbucaqlı var. Tək olan düzbucaqları görürük. 1, 2, 3, 4 dənə. İndi sayırıq bu birisləri. Bu 5 dənə. Bu 6 dənə. Bu 7 dənə, bir də bunun özü tam şəkildə 8 dənə. Deməli, 8 düzbucaqlı olan hissədə ancaq A variantındadır. Deməli, parçaların da sayı 21-dir. Parçalar da tək-tək sayılacaq, sonra isə belə sayılacaq. Buradan bura qədər bir parça, buradan bura qədər bir parça, buradan bura qədər bir parça. Onda olur 21, cavab olur A. Bu tapşırıqda deyir ki, Hüseyin kvadrat kartonu qayçı ilə 4 bərabər düzbucaqlıya ayırdı. Mən bu kvadrat olsun, 4 bərabər düzbucaqlıya ayırdı deyəndə, 4 də bir-birinə bərabər olanda o düzbucaqlı olmur. Nəsə mən belə anladım. Kiminsə fərqli düşüncəsi olsa yazar. Onda bu elə ayrılanlar da kvadrat oldu. Və birinin də sahəsi əgər 16-dırsa, tərəfi deməli A bərabər 4-dür. Onda perimetrdə P bərabər 4 vurulsun 4 ilə 16 olacaqdır. Burada isə elə cavab yoxdur. Yəqin mən düzgün düşünə bilmədim. Nəsə kimsə bilirsə yazar. 19-cu tapşırığında həllini mən bilmədim. Bilənlər yazar. Keçirik 20 nömrəli tapşırığa. Burada deyir ki, qardaş bir pozan, 2 karandaş və 4 dəftər aldı. Bunların hamısına 35 qəpik verdi. Bazı deyir, 4 pozan aldı, 3 karandaş aldı və 1 dəftər aldı. Bunların hamısına 25 qəpik verdi. Bu bazı qardaş toplamda nə qədər ləvazimat aldılar? 5 pozan aldılar, 5 karandaş aldılar və 5 dəftər aldılar. Cəminə 60 qəpik verdilər. Heç inandırıcı deyil. 60 qəpik yox, belə ki, 20 manat, 30 manat verərlər yəqin ki, bu qədər ləvazimətə. Nəsə, bunların hər birindən 5 dənədirsə, bəs hərəsindən 1 dənə olsa nə qədər olar? Pozan üstəgə, karandaş üstəgə, dəftər, bərabər də 60-ı bölüyü 5-ə 12. Deməli, hərəsindən 1 dənə alsa 12 qəpik. Yəqin ki, bu haldasa 5-10 il bundan əvvəlki vəziyyət idi, bəli, onda doğru olardı. 12 qəpiyə almaq olardı bunu. Bu məsələnin şərtində deyir ki, bağda gilas ağaçlarının sayı ərik ağaçlarının sayından 2 dəfə azdır. Armud ağaçlarının sayı isə gilas ağaçlarının sayından azdır.
Bu 3 meyvənin cəmi 210 olarsa, neçə gilas ağacı var? Deməli, hamısını yazırıq. Ərik var, gilas var, bir də armut var. Şərtə görə ərik, gilas ağaclarının sayı, ərik ağaclarının sayından azdır. Ərik çoxdur, gilas azdır. Armut da gilasdan 2 dəfə azdır. Ən az olan armutdur, armuda verdik bir hissə. Gilas armuddan 2 dəfə çoxdur, verdik ona 2 hissə. Ərik də gilasdan 2 dəfə çoxdur, ona da verdik 4 hissə. Və bu hissələrin cəmi 210-dur. 7 hissədir, bərabər hissələrdə 210-u bölürük 7-yə düşür 30. Deməli, armud ağaclarının sayı 30-dur. Bizdən gilası soruşur, 30 vurulsun 2, 60. Cavabımız olur C variantı. Tapşırığımız isə məntiq şəklindədir. Deməli, üçbucağın təpə nöqtəsindəki ədədlərdən içəridə olan alınıbdır. 1 vur 3, 3 vur 4, 12 bölək 3, 4. 2 vur 3, 6, 6 vur 4, 24 bölək 3, 8. Deməli, 3 vurulsun, burada da 3-dür. 3 vurulsun, 3 vurulsun, 4 bölünsün, 3. Olur 12. Cavabımız olur B variantı. 23 isə məntiq şəklindədir. Növbəti yazılısı ədədlərin cəmini tapın. Deməli, 4 üstə gəl 1 bərabərdir 5-ə. Artımlara baxırıq. 5 üstə gələk 3 bərabərdir 8-ə. 8 üstə gələk 3-ün 3 misli 9 bərabərdir 17-yə. 17 üstə gələk 9-un 3 misli, yəni 27 bərabərdir 44-ə. İndi gəlirik axtarılan ədədlərə. 44 üstə gələk 27-nin 3 misli 81. Bərabər olur neçə? 125. 125 üstə gələk 81-in 3 misli 243 bərabərdir. Bu 8, 4-dən 2, 6, bu da 3. Bizə deyir cəmini tapın. 5-nin 8, 13, 3 yazaq bir yadda. 8, bu da 9, bu da 4. Eləyir neçə? 493. Deməli, cavabımız olur D variantı. Burada isə deyir ki, 54 qələm 21 şagird arasında paylandı. Əgər hər qıza 2, hər oğlana 3 qələm düşsə, bir sinifdə neçə oğlan var? Deməli, 21 şagird var. Bu, oğlanlardan və qızlardan ibarətdir. Qələmlərin sayı isə 54-dür. İndi bizdən oğlanların sayını tapmaq tələb edir. Fərz eləyək, cavab variantlarından istifadə edək. Tutaq ki, 5 oğlan var sinifdə. Əgər 5 oğlan varsa, onlara verilən qələmlərin sayı olacaq 5 vurulsun, 3, bərabər 15. 54-dən də 15 çıxanda tək ədəd qalacaq və tək ədəd 2-yə bölünməyəcək. Çünki qızlara qələm 2-2 verilmişdir. Onda 10-u götürək. Oğlanların sayı 10 olsa, onlara verilən qələm olacaq 30. Qalan qələm olacaq 54-dən 30 çıxırıq 24. 24-də 2-yə böləndə düşəcək 12. 12 qız, 10 oğlan şərtə ziddir, 21 olmalıdır. İndi 12-ni götürək. Oğlanların sayı olsun 12, onlara verilən qələm olacaq 12 vuraq 3 bərabər 36. Qızların payına qalan qələm 54 minus 36 bərabər. 14-dən 6, 8, 4-dən 3, 1, 18. Qızların sayı 18 bölək 2 bərabər 9. Qızlar 9, oğlanlar 12, cəmdə 21 elədir, bəli. Deməli, doğru cavabımız olur D variantı. Deməli, bu tapşırığın şərtində isə deyir ki, 3 natural ədədin cəmi 72-dir. Deməli, birinci ədəd, ikinci ədəd, bu da üçüncü ədəd. Bu ədədlərdən biri 24-dür. Olsun birinci 24. İkinci ədəd isə üçüncü ədədin yarısıdır. Yəni, bu üçüncü ədəd 2 hissə verək ki, bunu yarı bölə bilək. İkinci ədəd bunun yarısıdırsa, bu da 1 hissədir. Və cəmdə neçədir? 72-dir. Deməli, 72-dən 24 çıxacaq. Qalacaq neçə? 12-dən 4, 8, 6-dan 2, 4, 48. Və 48-i də bu hissələrin sayına bölməliyik. Böldük 3-ə bərabər, 4 3-ə 1 dəfə, 18 3-ə 6 dəfə. Deməli, bir hissəmiz 16-dır. İkinci ədədimiz 16-dır. Üçüncü ədədimiz isə 32-dir. Bunun yarısıydı. Bizə deyir ki, bu ədədlərin kiçiyinin rəqəmlərinin cəmini tapın. Bu ədədlərin kiçiyi neçədir? 16-dır. Rəqəmlərinin də cəmi neçə olacaq? 1 plus 6, 7. Cavabımız olur C variantı.